Dəniz, günəş, quşlar. Günel İsakova bu rəsmində azadlığı, azadlığa doğru can atan insanları və onların qarşısını kəsən polisləri təsvir edib. Şəkildən gördüyünüz kimi Azərbaycanda demokratiyanın vəziyyətini ifadə etməyə çalışmışam. Onun bu işi haqqı çək, rəsim, karikatura və foto müsabiqəsində birinci yeri tutub. Martın 8-də müsabiqənin qalibləri mükafatlandırılıb. Müsabiqəyə azı 40 iş təqdim olunub. Bu işlərin hər birinin ayrıca hekayəsi var. Məsələn, foto üzrə ikinci yerin sahibi Cavid Qurbanov bu fotonu öz dostunu gözlədiyi vaxt çəkib. Deyir ki, əlindəki dondurmanı görən uşaq ağlayıb, o da öz dondurmasını verib arabadakı uşağa. Mənzərədən təsirlənib və tezə natıb fotoaparatına və bu anı fotoaparatının yaddaşına həkk eləyib. Mükafatlandırmadan sonra müəlliflər öz işləri haqda sərgi iştirakçılarına məlumat veriblər. Mən bu fotonu Bakı Dövlət Universitetinin yataqxanasında çəkmişəm. Düzü ora gedəndə artıq belə bir foto çəkmək beynimdə var idi. Yəni, pəncərədən bir görüntü. Çoxları elə bilir plazma ekrandır, yəni onu oxşadır. Amma yəni, bu o deməkdir ki, o evi də sökəcəklər. Yəni, pəncərədən görünür ki, orada artıq bir yer sökülüb. Həmin o sökülən yerdən yavaş-yavaş burada gəlib sökəcəklər. Yəni, dənizin üzərində neft deyən böyük neft pulları qazanılır. Altında isə onlarla siyasi məhbuslar var ki, yəni bu neft pullarının qazanmasına rəğmən demokratiya vəziyyəti çox pis vəziyyətdədir. Peykimiz də uçurbəli. Burada 2015 olimpiyadalar var. Hazırlıq işləri gedir. Yəni, yuxarı hissədə hər şey əladır. Aşağı hissədə isə polislərin gördüyünüz kimi insanlara təzyiqləri davam edir. Burada yarım milyon söhbətinə vurulamışam. Bir də Molotov kokteyli var. Burada isə son dövrlərdə aktuallaşan intiharlar və sökülən evlərdən insanların başına düşən daşlar və s. Yəni, bunları hamısını təsvir etməyə çalışmışam. Çox insanlar ötürdü xanımın yanından. Heç biri fərqinə varmırdı. Heç biri diyanı diqqət eləmirdi. Çəkmək qərarına gəldim. Məncə də uğurlu alındı. Və hal-hazırda mənə yer ki, onlarla fərqinə varmayan insanlar çəkdiyim fotoya görə indi yüzlərlə insan bu xanımın fərqindədir. Müsabiqəyə təqdim olunan işlər demokratiya, insan haqları, sosial mövzularda olub. Üç rəsim cəmi təqdim olunub, 13 karikatura təqdim olunub və qalanlara hamısı foto olub. Yəni, ümumilikdə 40-dan artıq iş olub. Rəsul Cəfərov deyir ki, müsabiqələrin keçirilməsi davam etdiriləcək. Yaxın vaxtlarda daha bir rəsim, karikatura və foto müsabiqəsi elan olunacaq.